var ixtiyarım ki, belə söz sahibi oldum. Gördükdə Mamedov arağın talibi oldum. Axırda onun bir süfrəsinin qalibi oldum. Axırda səbət süfrəsinin qalibi oldum. Bir süfrə açıldır bizə tonqalda Mamedov. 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 Gördükdə onun gəl yaxına getmə kənara. Bir 50 də vursun o səni salmaz azara. Baxma təzəlicəm bu bilet çıxdı bazara. Artıq neçə rəqbində qoyub dalda Mamedov. Artıq neçə rəqbində qoyub dalda Mamedov. Bir süfrə açıbdır bizə tonqalda Mamedov. Bir süfrə açıbdır bizə tonqalda Mamedov. Mən söyləmirəm çox içərək Mədövü səndək. Vurdunsa onu vur elə qardaş elə beş beş. Vurdunsa Mamedov sənə gər vur elə beş beş, beş beş. Üstündə də var şəhərə baxan şəfkəli qardaş. Oradan bilinir Bakılıdır hər halda Mamedov. Bəh bəh! Oradan bilinir Bakılıdır hər halda Mamedov. Bir süfrə açıbdır bizə tonqalda Mamedov. Bir süfrə açıbdır bizə tonqalda Mamedov. Sağ ol Ayvuqa! Sağ ol Mamedovun bütün əməkdaşlar. Sağ ol, sağ ol.